Allaha şükür, burada çox gözəl həyat olacaq. Siz çoxuna layiqsiz. 30 il əziyyət çəkdiniz. Orada, burada, yataqxanalarda, çadırlarda. İndi bax belə gözəl şəraitiniz var. Bunu Prezident İlham Əliyev Tərtər rayonunun Talış kəndinə səfəri zamanı sakinlərlə görüşdə deyib. Sakinlərdən biri isə Allah şəhidlərimizə rəhmət eləsin. Ən çox əziyyəti siz çəkdiniz, cənab Prezident. Bütün dünya sizinlə bacara bilmədi. Maşallah olsun, deyə Prezidentə bildirib. Qeyd edək ki, sonra dövlət başçısı Talış kəndində görülən işlərlə tanış olub, Novruz tonqalını alovlandırıb və Azərbaycan xalqını təbrik edib.